Artık özleri bu qaydaları riayet etmeye mecbur olduklarını başa düşürler. Devam edecek Emrah Mənim, teşekkür ederim. Məhdudiyyətlər aradan kaldırılarsa, gələcəkdə hər hansı çərçivədə şəhərlər arası sərnişin daşıma bərpa olunarsa, yeni qaydalar tətbiq olunacaq. Bu hansı qaydalar olacaq? Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyarova açıqlama verib. Nazirlər Kabineti yanında operativ qərərgahın hər hansı yumuşaldılma ilə eyni zamanda şəhərlərarası sərnişin daşımada məhdudiyyətin aradan qaldırılması ilə bağlı qərarı olarsa, bu zaman yeni qaydalar həmin avtobuslarda, yəni uzaq məsafələri qət edən rayonlarımıza gedən avtobuslarda yeni qaydalar tətbiq olunub. Tərəfimizdən bu qaydalar tətbiq olunacaq. Göstərişlərdə də qeyd olunur ki, uzaq məsafələrə, xüsusilə də şəhərlərarası sərnişin daşımada qaydalar, izolyasiya qaydaları daha ciddi olmalıdır. Nəzərə alsaq ki, bir bağlı məkanda uzun müddət sərnişinlər yol gedəcəklər. Əvvəla ona deyim ki, biletlər məhdud sayda satılacaq daha uzaq məsafələrə gedən avtobusun salonu üçün. Yəni, bütün yerlərində olması şərt olmayacaq. Eyni zamanda müvafiq yerlər var. Bu qanunvericiliklə indiyə qədər də tənzimlənirdi. Deməli, uzaq məsafələrə gedən avtonəqliyyat vasitələrinin, sürücülərinin iş və istirahət rejiminə nəzarət qaydaları onlar üçün nəzərdə tutulan müvafiq istirahət məkanlarında həm sərnişinlərin salondan inərək istirahətləri təmin olunurdu, həm də ki, təbii ki, sürücünün. Bu qaydalara bəzən sürücülərimiz pandemiya dövrünə qədər o qədər də əhəmiyyət vermirdilər və sərnişinlərlə də razılıqlarını alıb, sərnişinlərlə də razılığa gəlib, heç bir istirahət məkanında istirahət etmədən daha tez mənzil başına çatmaq üçün davam edirdilər yollarına. Ancaq artıq bütün belə bir istirahət mərkəzlərində bizim Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin 11 regional ərazi şöbəsi üzrə müfəttişləri olacaq və o müfəttişlər həmin avtobusların reislərinə uyğun olaraq sürücülərin həmin məntəqələrdə gəlib istirahət etmələrini nəzarət edəcəklər. 20-25 dəqiqəli istirahət müddətində salon havalandırılacaq, eyni zamanda kimyəvi tərkibi olmayan antiallergen məhlullarla salon tutacaqlar və ümumi təmizləmə prosesinə cəlb olunacaq. Deyə bilərsiniz ki, bu təhlükəlidirmi? Qətiyyən təhlükəli deyil. Təkrar edirəm, antiallergen məhlullar tərkibinə qatılmış olur. Sərnişinlərimizə də buradan bildirim ki, təkcə biletin olması uzaq məsafələr, əgər yol açılarsa, əgər daha doğrusu şəhərlərarası sərnişin daşıma bərpa olunarsa, təkcə biletin olması kifayət olmayacaq. Təbii ki, tibbi maskaların və əlcəklərin istifadəsi zəruridir artıq. İlkin vaxtlarda ola bilər ki, hələ ki adaptasiya dövrünə qədər hər hansı bir sərnişinin olmaya bilər tibbi maskası. Bu zaman elə yerindəcə avtovağzal və avtostansiya əməkdaşları tərəfindən təmin olunacaqlar, amma bu ilkin vaxtıdır. Sonra təbii ki, bütün bu proseslər artıq həyatımızda qayda halına almalıdır. Təşəkkür edirik Nuridə xanım.